Azərbaycanda 53 ədəd maqnit oyuncağı udan 4 yaşlı uşaq 1 ay bağırsağında onlarla yaşayıb. Maqnitlər uşağın həyatını riskə atdığından mərkəzi klinikada dərhal cərrahi əməliyyat olunub. Mərkəzi klinikadan bildirilib ki, bağırsaq divarı kəsilərək 53 ədəd təhlükəli maqnit 1 ay sonra çıxarılıb. Əməliyyat mərkəzi klinikanın uzman uşaq cərrahı Fuad Hüseynov və uşaq cərrahı Günel Əmraslanov tərəfindən icra olunub. Hazırda uşağın vəziyyəti yaxşıdır. Yaxın günlərdə evə yola salınacaq.